Salam. Prezident İlham Əliyevin işğaldan azad olunmuş rayonlara səfəri zamanı vurğulanan əsas məsələlərdən biri işğaldan azad olunmuş rayonlarda kənd təsərrüfatının inkişafıdır. Studiyamızın qonağı Milli Məclisin Aqrar Siyasət Komitəsinin üzvü Cavanşir Paşazadədir. Xoş gəlmisiniz. Çox sağ olun. Mən sizə təşəkkür edirəm dəvətə görə və bir daha fürsətdən istifadə edib mən sizin ekibinizə təşəkkürümü bildirirəm ki, bütün müharibə dövründə 44 gün müddətində doğrudan da xalqımıza bütün mətbuatda olan xəbərləri, orada daxildə olan xəbərləri, müharibədə olan xəbərləri çatdırdı. Öz ekibi ilə birlikdə özün çox böyük müharibə dövrünün içindən xəbərlər gətirdi. Ona görə mən təşəkkürümü və minnətdarlığımı bildirirəm. Çox sağ olun. Siz elə müharibə dövrünə toxundunuz və bugünkü mövzumuz da işğaldan azad olunmuş ərazilərdə kənd təsərrüfatının inkişafı potensialdır və Prezident İlham Əliyev demək olar ki, hər çıxışında bu məsələyə toxunur. Biz torpaqlarımızı işğaldan azad etməklə həm də əkinə yararlı əraziləri geri qaytarmış olmuşuq və sizcə kənd təsərrüfatının inkişafı üçün işğaldan azad olunmuş rayonlarının potensialı necədir? Təbii ki, Cənab Prezidentin hər mütəmadə işğaldan azad olan torpaqlarımıza gedişi və orada bir neçə məsələlərinin, tapşırıqların verilməsi və onların həyata keçirilməsinin və onun deməli gələcəkdə hansı istər enerji deməli yaşıl enerji sahəsində, istər kənd təsərrüfatı sahəsində, istər şəhərlərimizin yenidən tikilməsi ilə bağlı verdiyi sərəncam tapşırıqlar, fikirlər təbii ki, kənd təsərrüfatından da qırağa qalmır. Kənd təsərrüfatında böyük bir imkanlar yaranır. Çünki bizim torpaqlarımız 20%-in işğalda olması, onun əksəriyyəti kənd təsərrüfatı ilə məşğul olan, deməli, kənd təsərrüfatına bizim tövbəsini verən torpaqlarıdır. Su bol olan və iqlimi, klimiti yararlı olan həm heyvandarlığa, həm kənd təsərrüfatı məhsullarından, həm xurma, meyvəçiliyi də bu böyük önəm verirdi. Təbii ki, sonraki dönəmdə Cənab Prezident öz çıxışlarında da bildirdi ki, ermənilər 90 min hektar bizim torpaqlardan kənd təsərrüfatının bağlı məşğul olublar və istifadə ediblər. Ondan artıq Cənab Prezidentin tapşırıqla 7 min hektar deməli, mövsümü əkinlər əkilib. Onun içində buğdadı və digər-digər əkinlərdir. Araşeniyə böyük hazırlıqlar gedir, suvarma ilə bağlı. Həm bağlı araşeniyələr, həm açıq kanalların qazılması və xəttlərin çəkilməsi ilə bağlı, həm içməli su ilə bağlı deməli, tapşırıqlar verilib və gələcəkdə həm də deməli, bizim ətraf rayonları da o sudan istifadə eləməsi və deməli, ondan şərait yaratılmasına deməli, tapşırıqlar verilib. Mən elə bilirəm ki, gələcəkdə bizim kənd təsərrüfatının əsas gücü deməli, yeni əkinçiliyin bağlı, məsələn ki, xarici dövlətlərdə, İsraildə, başqa-başqa ölkələrdə necə kənd təsərrüfatı ilə məşğul olunurlar, mədəni şəkildə məşğul olurlar. Biz də o formada onları hazırlayacağıq, heyvandarlığını az torpaqdan daha çox deməli, məhsul əldə etməklə, az torpaqdan daha heyvandarlığa səmərəli istifadə eləməklə və orada o məhsulların emalı ilə və istisalı ilə bağlı xırda deməli, emal müəssisələri yaradılacaq. Bunlar da fermerlərə və insanlarımıza, orada yaşayan insanlara çox böyük deməli, dəstək olacaq, iqtisadiyyatı qaldıracaq və onların yaşamını daha da gözəlləşdirəcək. Son illər suvarma ilə bağlı problemlər olsa da, su qıtlığı yaşansa da, Azərbaycanda kənd təsərrüfatının müxtəlif sahələrində rekord nəticələr əldə olunur. Həm taxılla bağlı görmüşük bunu, pambıqla bağlı görmüşük bunu və indi bizim əkilə yararlı ərazilərimiz də artmış olub və sizcə həm dövlət, həm özəl şirkətlər, sahibkarlar hansı şəkildə maraq göstərməlidirlər ki, müasir suvarma sistemləri qurulsun, işğaldan azad olunmuş ərazilərdə əkinçilik, heyvandarlıq inkişaf eləsin? Təbii ki, biz bildiyimiz kimi hələ bundan bir il qabaq Cənab Prezidentin kənd təsərrüfatı sahələrinin suvarılması ilə verdiyi tapşırıq olub. Deməli, su olmayan yerlərdə, bəzi rayonlarda artizan quyuların qazılması və o artizan quyularından deməli, kənd təsərrüfatı məhsullarının əkilən sahələrinin suvarılması ilə verdiyi tapşırıq olub.
Bu nədən irəli gəlirdi? Ondan irəli gəlirdi ki, bizim torpaqlar işğalda idi. Düşmən öz məhfur hərəkətlərini həyata keçirdi. Suyun qabağını çək kəsmişdi. O sular gəlib bizim deməli rayonlara, hardasa əkin sahalarına çatdırılmırdı. Ona görə də cənab prezident məcbur olub belə bir tapşırığı vermişdi. İndi şükürlər olsun ki, cənab prezidentin, Ali Başkomandanın rəhbərliyi ilə bizim deməli hərbinin gücü nəticəsində biz o torpaqları işğaldan azad eləmişik. Arzumuza çatmışıq. Biz artıq o torpaqlardan əkinlər əkəcəyik. Ona görə ki, cənab prezidentin bir də tapşırığı var ki, kənd təsərrüfatı o qədər inkişaf eləməlidir ki, neftdən asılılığın azalmasına görə. Neftdən asılılığı azalacaq. Rayonlar büdcədən asılılığın minimuma gətirib çıxardacaq. İnsanların iş yerləri olacaq. Artıq o insanlar ki, qaçqın, köçkün vəziyyətdə yaşayırdılar ya da ki, onlar buralarda işlər axtarırlar. Onlar gedib öz yurdlarında işləyəcəklər. Bunun önəmi çox böyükdür. Həm də ki, xarici investorları olar, həm də kənd təsərrüfatı sahasında deməli, axın böyük olacaq. Təbii ki, məsələn, Rusiya böyük bazardır bizim üçün. Bizim üçün həmişə bazar olub kənd təsərrüfatı sahasında. Yenə də o daha da genişlənəcək, daha da səmərəli olacaq. Ona görə ki, artıq bizim bildiyimiz kimi Qarabağ ipək yolu olacaq. Böyük ipək yolu Qarabağdır. 21-ci əsrin ipək yolu Qarabağdır. Ona görə istər logistika tərəfindən, istər də ki, bizim ayrılmaz hissəmiz olan deməli, Nəxçıvana cənab prezidentin deməli, dəmir yolunun 14-də qoyduğu təməl bir daha sübut edir ki, doğrudan da həm Nəxçıvan, ondan sonra qardaş ölkə Türkiyə və ondan da bütün dünya Qarabağın özü artıq özlüyündə həm enerji sahasında ipək yoludur. 21-ci əsrin ipək yoludur. Çünki bizim bütün enerji xətlərimiz oradan keçir. Həm də logistika tərəfdən bizim deməli ən önəmli sahalardan biri də Qarabağdan keçir. O logistikada bu dəmir yolu istər olsun, istər maşın yolları və elektrik xəttlərinin oradan deməli yeni çəkilməsi, orada gələcəkdə böyük deməli su elektrik stansiyalarının tikilməsi, o enerjinin xaricə satılması və o regionun deməli haradasa təmin eləməsi özü-özlüyündə oranın inkişafından danışır, oranın inkişafından xəbər verir. Təbii ki, biz orada kənd təsərrüfatı çox geniş ona deməli imkanlar var. Bizim araşeniyalar, bizim araşeniya deyəndə bizim suvarma ilə bağlı Azərbaycanın praktikası çox böyükdür. Çünki mən uzun müddət bu sahada işləmişəm, mən bu sahanı çox gözəl bilirəm. Hələ o dönəmdə Ulu Öndər Heydər Əliyevin rəhbərliyi, birinci rəhbərliyi dövründə deməli onun nüfusundan istifadə, öz nüfusundan istifadə edib Azərbaycan SSR-də araşeniya gedən vaxtı SSR-də müəyyən qədər torpaqların araşeniya olan dövrdə isə Azərbaycanın 80% araşeniya olmuşdur. Deməli, torpaqlar eryozə olunmuş torpaqlar təmizlənmişdi, su ilə təmizlənmişdi, bağlı şəbəkələr və açıq şəbəkələr çəkilmişdi. Onlar bu gündə qalırlar. Bizim böyük nasos stansiyalarımız var. O nasos stansiyalar xaricdən hamısı alınmışdı. Sovet dövründə qızıl pulundan alırdı, alırlar Çexiyadan, Bolqariyadan və başqa ölkələrdən gəlirdi. Ona görə bizim torpaqlar artıq ona təbii ki, biz hazırıq, bizim böyük deməli, praktikamız var o sahada. Ona görə mən bir daha fikirləşirəm ki, bu sahada biz daha geniş inkişaf edəcəyik, daha geniş deməli, bu sahada deməli, əlverişli şəkildə istifadə edəcəyik. Artıq kənd təsərrüfatı sayəsində müasir standartlara cavab verən bizdə sahələr var və Dağlıq Qarabağda da müasir suvarma sistemləridir, intensiv bağçılıqdır. Bunların inkişaf etdirilməsi üçün sizcə kifayət qədər potensialımız var mı? Çox böyük potensialımız var. Siz gördüyünüz, məsələn, biz gördüyümüz o torpaqlar ki, var o torpaqlar 30 ildir o torpaqlarda əkin olmayıb. Bu potensialın biridir. Çünki o torpaq, baxmayaraq ki, düşmən tapdağı altında olub, o torpaqlardan istifadə olunmur, o torpaqlar məhsul verməyib. Yəni, dolu dildə desək, dincəlib. Dincəlibdir, bəli, torpaqdır. Bəli, belə bir söz var ki, torpaq dincəlib.
O torpağda artık bizim, siz o vaxtı bilirsiniz ki, bizim orada böyük üzüm sahalarımız vardı, böyük hurma bağlarımız vardı, böyük təsərrüfatlarımız vardı, heyvandarlıq sahasında böyük təsərrüfatımız vardı. Çünkü su bol idi. Həm də ki, klimatın özü orada her şeyi deməli, əlverişli iqlim var. Əlverişli iqlim var. Ona görə gələcəkdə bunu bir daha ağıllı şəkildə, daha səmərəli şəkildə yaratmaq üçün, həm də sudan daha az istifadə eləmək üçün və onu yeni texnologiyalarla biz istifadə eləyəcəyik və mən elə bilirəm onun bəhrəsini də çox böyük gözəl biləcəyik. Sizcə Dağlıq Qarabağda bu aqrar sahəyə xaricdən də şirkətlər cəlb eləməyə ehtiyac var mı, yoxsa bizim özümüzün kifayət qədər? Mütləq. Mən deyərdim ki, çünki təkcə əlaqə xarici ölkələrdən kənd təsərrüfatı sahasında dəvət olunan təşkilatlar, istər tikinti sahasında dəvət olan şirkətlər, istər başqa-başqa sahalarda dəvət olunan şirkətlər təkcə o işi görmək məqsəd deyil. Onun yanında siyasət var. Siyasət nədir? Xarici ölkələrdən dəvət olunan şirkətlər registrasiyadan keçir, qeydiyyatdan keçir. Və o xarici ölkələrdə bilinir ki, deməli İngiltərədən falan qədər fermer Azərbaycanın Qarabağ torpaqlarında fermerlər orada deməli vəsait qoyublar işləyirlər. Bunun xarici ölkələrdən gələn fermerlər onun bazarını tapırlar, onun bazarını həll edirlər. Bazardan bazara məhsul çıxandan sonra o respublikanın adı, yerin adı bu bir daha böyük bir reklamdır və böyük bir işdir. Ona görə mütləq lazımdır ki, həm siyasi tərəfdən, həm iqtisadi tərəfdən mütləq lazımdır ki, xarici ölkələrdən Azərbaycana böyük şirkətlər dəvət edilsin. Necə ki, bugün mən adlarını çəkmək istəmirəm, bizim cənab prezidentə deməli inanıb və onun çağırışını qəbul edib böyük şirkətlər bugün Azərbaycanda həm yol çəkilişinə, həm enerji ilə bağlı, həm yolla, deməli başqa-başqa saat tikinti ilə bağlı böyük milyardlarla vəsaiti olan şirkətlər əgər bugün Azərbaycana gəlib deməli bu işlə məşğul olursa, təbii ki, onlar da mən elə bilirəm ki, çox məmnuniyyətlə gələrlər, bizim təklifimizi gözləyirlər, gələrlər, burada deməli iştirak edəcəklər. İsraildən məsələn bir neçə şirkət artıq mənə deməli bildirib ki, məsələn orada belə bir şərait var ki, biz dəvət. Mən də təbii ki, heç hələ bilmirəm, yəncə dedim, yox demədim, dedim ki, hələ ki, burada təmizləmə işləri gedir, falan gedir, bunlar hamısı olandan sonra mən elə bilirəm ki, dəvətlər olunacaq və mən də, siz də o dəvətlərin içində olarsınız. Təbii, bunlar hamısı vacib məsələlərdən biridir. Ona görə mən elə bilirəm ki, bu dəvətlər olunmalıdır. Biraz daha işimizin irəli aparmasına böyük dəstək olacaq. 44 günlük müharibə dövründə bizə dəstək verən dost ölkələr var və prezident də bildirir ki, əsasən dost ölkələr cəlb olunacaq bu bərpa prosesinə, həm şəhərlərimizin, kəndlərimizin bərpası, həm də infrastrukturun bərpası baxımından. Təbii ki, cənab prezident 44 gün müddətinə elədiyi çıxışlarda və dünyaya bildirdiyi deməli həm müharibə vəziyyətinin, həm Azərbaycanda olan vəziyyəti hər birinin öz əməli ilə sübut elədi. Sonraki dövrdə də və o dövrdə də bizə dəstək olan qardaş ölkə, məsələn, Ruhan olsa, deməli Türkiyə, İtaliya, başqa-başqa ölkələr bizə dəstək oldular. Təbii ki, birinci növbədə də onlar artıq burada deməli müqavilələr gedir. O günlərdə cənab prezidentin deməli qəbulunda oldular. Onlar o qəbulda deməli öz fikirlərini bildirdilər. Cənab prezident də onları alqışlardı. Bu nədən irəli gəlir? Məsələn, biraz irəli getsək, əgər cənab Ulu Öndər Heydər Əliyevin dövründə o ki, o dövlətimizə deməli rəhbərlik, səriştəsiz dövlət rəhbərliyinin rəhbərliyi elədiyi dönəmdə bizim deməli dövlətin artıq Azərbaycanın olum və ölüm dövründə xalqın çağırışı ilə cənab Ulu Öndər Heydər Əliyev rəhbərliyə gələndən sonra dünyanın irəli gedən şirkətləri, varlı şirkətləri, neft şirkətlərini Azərbaycana dəvət edir. Təbii ki, əgər rəhbərlikdə Ulu Öndər olmasaydı, dağılmış bir ölkənin, rəhbəri olmayan bir ölkənin, heç bir perspektivası olmayan bir ölkənin sərmayə kim qoyardı? Bu sərmayəni qoyan Ulu Öndər Heydər Əliyevin sözünə görə oldu.
İndi də 17 il müddətinə Cənab Prezidentin, Ali Başkomandanın dövlətimizə elədiyi rəhbərliyə görə və onun ətraf ölkələrdə nüfus qazandığına görə və sözün yəhsi olduğuna görə öz də o təkliflər ki verildi, o təklifləri hər bir ölkə canla başla qəbul eləməyə hazırdır. Çünki İlham Əliyevin sözü var orada. Bunlar hamısı bizim Cənab Prezidentin elədiyi nailiyyətlər, gördüyü işlərdir. Ona görə mən elə bilirəm ki, hələ xahiş edənlər də çox olacaq ki, gəlsin, iştirak eləsin bu müddətdə. Azərbaycanda kənd təsərrüfatı sahəsinə dövlət dəstəyi get-gedə artır və subsidiyalar şəklində, digər yardımlar şəklində sahibkarlara deməli, dəstək olur dövlət və hər halda azərbaycanlı sahibkarlar, yerli sahibkarlar özləri də məhz bu dövlət dəstəyi sayəsində Qarabağdakı quruculuq bərpa işlərində iştirak eləməkdə maraqlı olacaqlar. Bu, həm də bir mənəvi baxımdan bir zövqdür, fəxridir. Təbii ki, biz bilirsiniz ki, kənd təsərrüfatında məşğul olan vətən kənd təsərrüfatında istisnalar, vergidən asılılığın və vergidən azaddılar. Həm emal sahalarında da müəyyən qədər vergidən azaddılar. Bunlar artıq deməli 5 ildən yuxarıdır ki, bu Cənab Prezident tərəfindən bu qərar verilib və bu qanunu biz qəbul eləmişik. Bu qanunla bağlı kənd təsərrüfatında işləyən insanlarımız bununla deməli bəhrələnir. Və mən elə bilirəm ki, bu bir daha Qarabağ üçün yeni qanunlar olacaq. Biz onu qəbul eləyəcəyik. Daha rahat, daha geniş, daha deməli cəmiyyətimizə, kənd təsərrüfatına məşğul olan insanlara deməli biz o sahaları daha səmərəli istifadə etmək üçün şərait yaradacağıq. Mən elə bilirəm ki, bu hələ bu deməli davam eləyəcək, bu güzəştlər hansı formada olursa olsun, biz o qanunları qəbul edəcəyik. Təbii ki, bizim iqtisadiyyatımız bununla həm neftdən asıldığı bayaqları dedim, həm də büdcədən asıldığımızı minimuma gətirib çıxardacaq. Yəni bu bərpa prosesində təmsil etdiyiniz Milli Məclis də qanunvericilik sahəsində öz bəli, təbii ki, bizim deməli bizim arzumuz olub ki, geniş şəkildə bu neçə ildə 30 il müddətində biz Qarabağ üçün qanunları qəbul eləyək. Siz bildiniz ki, bizə bu yaxınlarda büdcə qanunu qəbul olundu. Büdcədə 2 milyarddan yuxarı biz artıq büdcə vəsaitini ayırdıq Qarabağ üçün, onun deməli bərpası üçün. Mən elə bilirəm ki, bu bir deyil. Hələ inşallah taala elə yaradar ki, bu illəri bir də biz baxacağıq, biz də o qədər biz ayıracağıq, buna imkanımız olacaq. Bizə Allah kömək olacaq və bu çox sevindi və çox belə birinci dəfədir ki, deməli müstəqillik dövründə Azərbaycan Milli Məclisi Qarabağ üçün büdcədən vəsait alır. Bundan gözəl bir şey nə olar? İlk dəfə idi ki, Azərbaycanın ərazi bütövlüyü təmin olunmuş büdcəsi qəbul olundu 2020-ci ildə. Buna görə də biz Cənab Prezidentə öz təşəkkürümüzü bildirməliyik. Çox sağ olun Cavanşir müəllim, studiyamıza gəldiniz və suallarımızı ətraflı cavablandırdınız. Çox sağ olun. Mən sizə təşəkkür edirəm. Minnətdaram sizə ki, siz cəmiyyətə, xalqımıza bütün xəbərləri çatdırırsınız. Sizə bu yolda uğurlar arzu edirəm. Çox sağ olun. Xatırladım ki, qonağımız Milli Məclisin Aqrar Siyasət Komitəsinin üzvü Cavanşir Paşazadə idi. O bizə Azərbaycanın işğal olunmuş ərazilərinin kənd təsərrüfatı potensialı və Prezident İlham Əliyevin son səfərində də vurguladığı kimi işğaldan azad olunmuş ərazilərdə kənd təsərrüfatının inkişafı barədə suallarımızı cavablandırdı. Sağ olun.